Müğənni Natvan Həbibi yeni villasında danışıb. Mətbuat azı axşamıza istinadan xəbər verir ki, sənətçi Space Star'a açıqlamasında evinin görüntülərində nümayiş etdirib. Yeni evimin ləzzətini yaşayıram. Evdə istirahətdəki kimi hər bir şəraiti yaratmışam. Hovuz, mangal, qonaqlar. Oğlum Zeydə görə uzun yollara çıxmırıq. Zamanımızın çox hissəsini də evdə keçiririk. Natvan əlavə edib ki, yeni mahnılar yazdırmaqla məşğuldur.